Mən Atakişev Dayanət, Rafiqoğlu, Seyircan rayonundan and olmuşam. Mənim qardaşım Atakişev Ramiz Şuşa uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Deməli, bizə məxsus olan, Xətai rayonunda bizə məxsus olan evi makler tərəfindən zəbt olunmuşdur. Və biz bununla bağlı Xətai rayon polis bölməsinə müraciət eləmişik. Hələ də bizim köməklik eləmirlər. Ev kimin adına idi konkret olaraq? Ev birimin adınadır. Ev birimin adınadır. Birim rəhmətə getdiyinə görə yoldaşının adına qalır. Deməli, yoldaşı da həbsdə olduğuna görə qardaşı tərəfindən ona aylıq pul göndərəcəklərini bildirərək zazı aldı ki, orada kiraya insanlar yaşatsın. İndi də kirayaşınlar pul göndərmirlər, artıq 2 il yarımdır. Və həbsdə olan bir yoldaşı da mənə deyir ki, bəs onlar məhz pul göndərmirlər və onları get evdən çıxart. Mən də məlumat vermişəm ki, evdən çıxın. Onlar da mənə deyirlər ki, bəs biz bura pul tökmüşük, həm də aylıq pul göndəririk onun üçün. Yalandan deyirlər ki, pul göndəririk. Amma hal-hazırda həbsdə olan qohumum mənə deyir ki, onlar məhz pul göndərmirlər. Və mən onlara deyirəm ki, evdən çıxın. Onlar da deyir ki, yox, biz ev yiyəsinə demişik, burada qaldıq. Ev yiyəsi də ki, mənə etibarnamə verib və bu haqda 36-cı polis bölməsinə məlumat vermişəm. Hələ də mənim işimə baxılmır. Polis bölməsində konkret olaraq nə deyirlər? Konkret mənə dedilər ki, ərizə yazdım. Mənə dedilər ki, bəs bu iş məhkəməli idi, ged apar ver məhkəməyə. Amma ki, mən onlara dedim ki, bəs mən bu insanları tanımıram da, mən bəs kimi verim məhkəməyə? Mən də onlara bildirdim ki, bəli, mənə etibarnaməm var. Hətta həbsdə olan insanın səs yazması var ki, gedin onları evdən çıxardın. Bu barədə məlumat vermişəm onlara, hələ də mənə bir cavab verin. Yəni ki, əgər 5000 manat pul tökübləri sonra məhkəməyə versinlər, o araşdırılsın. Əgər pul tökübləri sonra o məhkəmə qərar versin, mən o məhkəməyə niyə verim ki? Məhkəməli bir işim yoxdur yəni. Onlar mənə verməlilər məhkəməyə. Onlar dedilər ki, baxılacaq bu işə. İndi konkret olaraq kimə müraciət edirsiniz? Bundan əvvəl də müraciət eləmişəm Xətai rayon prokurorluğuna, 36-cı bölgə şöbəsinə. Mən indi xahiş edəm dövlət strukturlarından ki, mən bu evim haqqında köməklik eləsinlər.